Nay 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 TV. Gözəl insanlar, hər vaxtınız xeyir olsun. Namiq məmləkət hər həftənin bu günü yenə də efirdədir, Nanay TV efirlərində. Bəli, axşam saat 9, gecənin xeyrindənsə səhərin şəri yaxşıdır verilişi efirdədir. Və mən qonaqlarımı dəvət eləmək istəyirəm. Gözəl sənətkar, mənim dostum, sırdaşım, sinif yoldaşım. Biz çox əziyyətlərdən bir yerdə keçmişik. Ona görə də onu təqdim edirəm. Ramiz İstək. Gözəl sənətkar, eşq olsun. Çox sağ olun. Buyur, əyləş, qardaş, əyləş. Növbəti qonağımı dəvət eləmək istəyirəm. Aşıq Yadiyar. Yadiyar gəlsin. Gözəl sənətkar. Təşəkkür edirəm. Mən inşallah sözümü sazla, sözlə deyəcəm. Mən el adamıyam. Ona görə xahiş edirəm, məni çox danışdın. Şu, danışdıq. Onu danışdıq. Ramiz İstək də burada, Gözəl sənətkar da burada. Və növbəti qonağımı dəvət eləmək istəyirəm. Taranə Küçkün. Gözəl sənətkar. Və mən yeni bir sənət nümunəsinin nümayəndəsini dəvət eləmək istəyirəm. Düzdür, biraz gəncdir Aşıq. Bizim yanımızda biraz gəncdir. Amma dəfələrlə özü müraciət elədi bizə. Rejissorumuz indi mənim qulağıma onun adı biraz çətindir, xarici addı. Jobi Reiter. Jobi Reiter. Jobi Reiter. Buyurun. Gözəl. Gözəl sənətkar. Və verişimizi açıq elan edirik. Gözəldir. Mən ümumiyyətlə bir söz burada yığışmışıqsa hamımız sənətkarlarıq. Demək istəyirəm ki, bugünkü mövzumuz Aşıq, elə sözdür. Söz sənətdir, sənət özü sözdür. Və ona görə də sözü vermək istəyirəm Taranə xanıma. Taranə xanım Küçkün, ümumiyyətlə söz sənətinin sənətkarları niyə azalır? Bilirsiniz, ümumiyyətlə mən həyatın çox keçmə-keçli yollarından keçmişəm. Sözün elə ən pisini də eşitmişəm. Hətta. Mən ümumiyyətlə sizin sualınıza mahnı ilə cavab vermişəm. Mahnımız var, gözəl. Gözəl Taranə xanımdan buyurun, mahnımız gəlsin. Həyat səni güldürəndə gülürsən sən. Duxuncadır ağladanda gülə biləsən. Həyatda çox sağ olun. Gözəl. Sən eləş, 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 eləş. Sağ olun. Mikrofon qalsın sizdə. Çövrətdiniz bizi, Taranə xanım. Yenə öz ampulanızdasınız. Yenə bizi çövrətdiniz. Sağ olun. Bu ağır vəziyyətdən çıxış üçün mən Ramiz İstəyi studiyaya dəvət edirəm. Bəli, Ramiz İstəyi mənim dostum, sinif yoldaşım, qardaşım. Can, can. Bilirsiniz, mən Ramiz haqqında bir söz deyim, qısaca bir söz deyim. Ramiz nə deməli? Yanına gələr Ramiz. Onu demə, onu demə. Bilin nə? Hansını? Şəhər, hamı bildi, biz davam edirik. Ramiz İstək, buyurun. Musiqini orada. Kaset vermişdi bayaq. Ay, ay. Çox sağ olun, möhtəşəm, möhtəşəm. Mən deyərdim ki, sizi İjevsk, Udmurskaya Respublikada yerləşən Vika Şadlıq Sarayına dəvət edirik. Gülərüz personal, yüksək keyfiyyət, ənçə xidmət. Hamısı Vika Şadlıq Sarayında. Şən klonlar, bəy və gəlinin maşınının təşkili, balaca mələklər isə
toyunuza əlavə rəng qatacaqdır. Vika Şadlıq Sarayı, keyfiyyətin Rusiya ünvanı. Na na na. Ümumiyyətlə, söz sənətinin sənətkarı niyə azalıbdır, niyə yoxdur? Bu sualımız budur. Aşıq, zəhmət olmasa mikrofonu ötür. Copu buyur. Please. Əyo, mən copu yox, copywriter mən. Mən hər hansı bir layihə üçün minimum 86.000 manat, bro. Bir dəqiqə, üzr istəyirəm, Namiq müəllim. Sən ipoteka bağlıysan, 86.000 manat nə də? Bəli, mənim şəxsən. Ana danışır bu. Məndə mikrofon. Şəxsən mənim 86.000 ipotekam var. Ay yox, bu söz sənətinə hörmətsizdir. Deyən axı, mən üzr istəyirəm. Ey, yox, sən kəsəs bir kasıb. Sənin sözünə hörmət var, sözünə hörmət var, amma özünə respekt yoxdur mən. Bir dəqiqə deyən görmə. Mən 165-də bir yerdə gəlməm. Sən nə kasıb salmısan, ə sən? Namiq müəllim, mən çox üzr istəyirəm. Mənim 25 illik stajım var. Mən 25 ildir elə bir kafe yoxdur mən orada söz deməyim. Mən çox üzr istəyirəm. Mən bir dəqiqə bunu saxlayın. Bir dəqiqə saxlayın, xahiş edirəm. Mən saçımı düşün bu yolda döymüşəm. Qurban olum. Mənim verilişə çağırsınız. Aydın da bir dəfə verilişə. Mən saçımı harda tökmüşəm bəs? Yox. Yaxşı, başa düşdüm mən. Mən indi açıq sənə söz verəcəm, amma ondan qabaq. Copu buyursun məclisə. Copu, buyur öz. Copu yox, copywriter. Olsun. Ver beat oradan. Aha, yo. Çək sən mi, yo? Amma elə bilir, həyat qəribədir. Amma qəribə insanların elə özüdür. 2-0-2-0-2 2022 Oktyabr ayı. Havalar soyuyur. Ey o millət, hardasan? Sevgilim, gəlmirsən, getmirsən. Mənlə niyə zəngiləmirsən ki, mən bilim hardasan? Hardasan? Oradasan, buradasan. Keçirilmirsən beynimi, atlamadan maşın qandır. Gecəliyirəm özümü, gecələr özüm-özümə zəm vururam ki soruşum, hardasan Əli xan, hardasan ey xan, yo xan. Motherfucker brain on the stage, this is station on the bridge, on the stage, you shoot me, you shoot me, gang, except for the film, only understand. Elə bizim veriliş, amma mən səhəbi söz deyim, xalq izləyir bunu, çox analar, qadınlar izləyirlər bu verilişi. Yəni, elə sözlər ehtiyac yoxdur. Bunu verilişdə kəsək. Buyurun. Naq məlim, mən çox üstürəm. Bu oğlanı da bura söz sənətkarı kim çağırıbsız, məni də söz sənətkarı kim çağırıbsız. Oğlanı topu. Bilmirəm, hər kimdir, mən heç... Yox, qədər mən! Sözümü kəsək. Bax, görürsünüz, böyüyə qarşı örməsi deyiləyim. Mən çox üstürəm. Çox üzr istəyirəm, çox üzr istəyirəm. Bu söz sənəti elə bir şeydir ki, bu hörməti sevir, izzəti sevir. Bu, yəni böyük, mən, ümumiyyətlə mən hamısından burada yaşda böyük, mən hələ söz verməmişsiniz siz burada. Söz verməmişsə, onda sürpriz. Aşıq Yadiyarın söz veririk, buyurun. Şairin könlündə qalıbdır çəmən, hatlarda, yaylaqlarda, qönlərdə, haradasan, sevgili yarın. Gecidən bir dənişir, könlümü açar. Gəlsin bir babələ, sürsün mənə sən. Deyəm ki, termozun anı, hudduqun anı. Şərbi sən parkın ortasını, gözəl xalçanı. Nədə bu, piknikdir mi, nədə mi bu? Siz görürüz burada. Mən çay könlündən sevgidən danışırım sana. Yerlər danışır, oyun danışır sevgidən sana. Sevgim vardır bir kilo, adam etsin kilo. Sevgim vardır bir kilo, adam etsin. Lay. Gözəl, buyurun, qulağınızdan... Şübdü, müştük düşdü. Buyurun. Ələşin. Mən çox istəyirəm. Söz sənəti budur, qurban olum sizə. Özünüz gördünüz də. Qardaş, Ramiz müəllim, siz özünüz 40 ilin sənətkarsınız. Möhtəşəmsiniz. Demək, əz hörmətli tamaşaçılar, mən Tərənə xanıma yenədən üzümü döndərib deyirəm ki, Tərənə xanım, həyatdan küsün olmayın. Siz bayaq oxudunuz, biz təsəvvür edin ki, siz verişə nətər başlamışsınızsa, bax elə də davam edir. Mən sadə açıq deyim. Çox sağ olun ki, verişimizə gəldiniz. Rəhmiz istəyir, mənim gözəl qadın. Gözəl dost, sənətkar, sirdaş. Rəhmizə, biz bir dəfə oturmuşduq.
Biz gələn verişlərimizdə ona toxunacağıq əlbəttə ki. Aşıq Gözəl sənətkar, çox sağ ol. Copu, sağ ol qaqa. Və buyurun zəhmət olmasa. Və Namiq məmləkət burada verilişi bitirir.